Azərbaycanda zamanın tələbinə görə yaradılan ilk klassik universitet, Naxçıvan Dövlət Universiteti. Bu ali təhsil ocağı yarandığı vaxtdan şərəfli inkişaf yolu keçərək, ölkəmizin ali məktəblər sistemində yüksək nüfuzu, hər tərəfli inkişafı, yüksək ixtisaslı kadrların hazırlanması sayəsindəki fəaliyyəti ilə seçilir. Universitetdə inkişaf etmiş ali təhsil müəssisələri üçün xarakterik olan bütün struktur bölmələr yaradılıb. Hər il bu elm məbədgahının maddi-texniki bazası möhkəmləndirilir. Yeni tədris korpusları inşa olunur və fakültələr ayrıca binalarda fəaliyyətə başlayır. 2021-ci ilin fevral ayının 15-də istifadəyə verilən Xarici Dillər Fakültəsi üçün yeni tədris korpusunu isə Universitetin Xarici Dillər üzrə tədrisində yeni mərhələ adlandırmaq olar. Ümummilli liderimiz Heydər Əliyev 21-ci əsr 3-cü minillik münasibəti ilə Azərbaycan xalqına müraciətində deyirdi. Yönümüz şərqi olsa da yolumuz qərbədir. Bəli, bu o deməkdir ki, biz şərqli olsaq da qərbə doğru getməli, Avropa təhsilini mənimsəməliyik. Bunun üçün isə dil bilmək lazımdır. Bu fakültənin yaradılmasında məqsəd gənclərə xarici dillərin öyrədilməsi və onları dünyanın aparıcı universitetlərində təhsil almağa hazırlamaqdır. Pandemiyanın dünyanı öz caynağına aldığı müasir dövrdə öz sosial layihələrini reallaşdıra bilən dövlətlərin sayı çox azdır. İftixar hissi ilə deyə bilərik ki, belə az sayılı dövlətlərdən biri də məhz Azərbaycandır. Bugün Respublikamızda böyük uğurla həyata keçirilən layihələr sərsində elm və təhsillə bağlı layihələr xüsusi rol oynayır. Bu, o cümlədən Naxçıvan Muxtar Respublikası üçün də çox səciyyəvidir. Bu gün Respublikamızda fəaliyyət göstərən Xarici Dillər Fakültəsi, Xarici Dillər Fakültəsi üçün xüsusi binanın ayrılması, xarici dillərin tədrisinə, önəminə Respublika rəhbərinin verdiyi yüksək qiymətdir. Qarşıya qoyduğumuz əsas məqsəd dilləri sadəcə tədris etmək deyil, dilləri praktik şəkildə tədris etməkdir. Yəni, əsas məqsədimiz tələbələrimizin öyrəndikləri dili sərbəst şəkildə, praktik şəkildə danışa bilmələridir. Yəni, bugün dillərdən bir ünsiyyət vasitəsi kimi istifadə edə bilmələri qarşımızda duran əsas məqsəddir. Universitetdə tədris olunan 63 ixtisasdan 7-si yeni istifadəyə verilən Xarici Dillər Fakültəsindədir. Tədris korpusu zirzəmi ilə birlikdə 4 mərtəbədən ibarətdir. Binada müasir təhsil sisteminin Avropa nümunəsi yaradılıb. Fakültədəki müasir texnoloji avadanlıqlarla təchiz edilmiş mərkəz və auditoriyalar fənlərin lazımi səviyyədə tədrisinə hər tərəfli imkanlar açır. Ümumilikdə tədris korpusunda 12 elektron lövhə, 7 proyektor, 112 kompüter quraşdırılıb və sürətli internetə çıxış təmin edilib. Müasir avadanlıqların tətbiqi ilə yaradılan sinxron tərcümə mərkəzi fakültənin əsas auditoriyalarından biridir. Burada tələbələr oxunulan mətnləri həm dinləyir, həm də anında tərcümə edib bütün auditoriyaya götürür. Humay Qafarova was born on February the 1st, 1996 in Arafsa village of Julfa. Humay Qafarova 1996-cı il fevralın 1-də Julfa rayonunun Arafsa kəndində anadan olmuşdur. At the age of 5, Humay started to go in for sports. 5 yaşındaykən Humay Qafarova idmanla məşğul olmağa başlamışdır. Humay Qafarova was sent to Baku to study gymnastics. Humay Qafarova Bakıda gimnastika tədris etmək üçün Bakıya göndərilmişdir. Muxtar Respublikada innovasiya yönlü təhsilə keçid, təhsildə təlim-tədris prosesində informasiya kommunikasiya texnologiyalarının geniş istifadə
Naxçıvan Dövlət Universitetində də özünü müsbət şəkildə təcrübə etdirir. Belə ki, Naxçıvan Dövlət Universitetində elektron təhsil şəbəkəsinin və rəqəmsal multimedia infrastrukturunun yaradılması bu ali təhsil ocağında informasiya kommunikasiya texnologiyalarından daha geniş istifadəyə, innovativ yönümlü tədrisin daha keyfiyyətli şəkildə aparılmasına imkan yaratmışdır. Məhz bu layihənin davamı olaraq Xarici Dillər Fakültəsində sinxron tərcümə mərkəzi yaradılmış və istifadəyə verilmişdir ki, bu sinxron tərcümə mərkəzi vasitəsilə tələbələr dəstək öyrənişləri, nəzəri bilikləri praktiki olaraq istifadə edəcəklər. Tələbələr burada dinləmə və danışı qabiliyyətlərini artıra biləcəklər mərkəz vasitəsilə. Eyni zamanda bu mərkəz imkan verəcək ki, bizim gələcəkdə Naxçıvan Dövlət Universitetinin keçirdiyi beynəlxalq konferansları 6 dildə sinxron tərcümə etmək imkanı olsun. Sinxron tərcümə mərkəzi 6 dildə fəaliyyət göstərir. Tərcümə mərkəzində 2 ədəd tərcüməçi pultu, 2 ədəd verici stansiya quraşdırılmışdır. 30 istifadəçi eyni zamanda bu mərkəz vasitəsilə 6 dildə sinxron tərcüməyə qulaq asmaq imkanına malikdir. Mərkəzdə ən son müasir informasiya kommunikasiya texnologiyası avadanlıqları quraşdırılmış və istifadəyə verilmişdir. Tələbələr bu mərkəzin imkanlarından istifadə edərək gələcəkdə müxtəlif respublikamızda peşəkar tərcüməçi kimi yetişmələri, həmçinin beynəlxalq konferansları Naxçıvan Dövlət Universitetində keçirilərək onların nəzəri biliklərinin praktiki şəkildə öyrənilməsinə böyük stimul yaradacaq. Həmçinin burada bir dildən digər dilə keçid, dillər arasında tərcümə prosesinin necə yerinə yetirilməsini tələbələr praktiki şəkildə öyrənilir. Xarici dilli təhsildən söhbət gedirsə, deməli burada dinləmə dərslərinin keçirilməsi üçün şəraitin olması da vacibdir. Bu məqsədlə yaradılan multimedia sistemləri və 40 ədəd kompüterlə təchiz olunan 2 lingafon otağı tələbələrin xarici dilləri dinləmə yolu ilə mənimsəməsində böyük pay sahibidir. Okay, we'll listen to our materials. We have different topics for each of us. And let's try to discuss what we listened to and what our topic was. Who can answer the question? I can answer. Please. It was about challenges at work. From this topic, we can learn the people who start their new work first time and their communications. In this topic, for example, there are some examples such as who start new job at a virtual job, and also who started new business communications. And they share with people their experience, how start their work, how start communications with people. Bu universitetin mezunu olmuşam və 10 ildir bu fakültədə müəllim kimi fəaliyyət göstərirəm. İngilis dili və tərcümə kafedrasında baş müəllim kimi fəaliyyət göstərirəm. Və onu vurğulamaq istərdim ki, xüsusilə də bizə yaradılan şərait və texniki avadanlıqlar olsun, proqram təminatı olsun. Bunlar bizim tədris prosesində bizə ən böyük köməkçi vasitələrdir və biz təbii ki, bu qayğı və diqqətə görə Muxtar Respublika rəhbərliyinə öz minnətdarlığımızı bildiririk. Və lingafon kabinələr haqqında danışarkən hər biri 20 tələbə yerlik olmaqla 2 otaqdan ibarətdir. Hər sinifdə 20 tələbə üçün və müəllim üçün nəzərdə tutmuş kompüter dərsləri vardır. Bu dərslərə qulaqcıqlar daxildir, çünki lingafon kabinələr dinləmə dərsləri üçün öz mahiyyəti etibarilə önəmlidir və burada xüsusi əhəmiyyəti olan müəllim, əsas kompüterə yüklənmiş, müəllimin kompüterinə yüklənmiş proqram təminatıdır. Net Support School adlanan yeni proqram təminatıdır. Bu proqram təminatı vasitəsilə müəllim bütün tələbələrin kompüterlərinə nəzarət edə bilir və həmçinin proqram vasitəsilə tələbələrə dinləmə materialları ötürülə bilir, tapşırıqlar verilə bilir, verilən tapşırıqlar yoxlanıla bilir. Əlavə olaraq elektron jurnal yaradıla bilir. Hər sinif üçün ayrıca olaraq tələbələrin fərdi şəkildə qiymətləndirilməsi davamiyyəti burada proqram vasitəsilə təmin olunan elektron jurnal vasitəsilə aparıla bilir. Və həmçinin burada yaradılan şərait, bu otaqların şəraiti xüsusilə dinləmə dərsləri üçün öz mahiyyəti etibarilə həm də ona görə əhəmiyyətlidir ki, burada dinləmə dərslərini təbii ki, biz lingafon kabinəsi təsəvvür edə bilmərik və tələbələr əyani vəsaitlər vasitəsilə və burada mövcud olan yerləşdirdiyimiz dinləmə vəsaitləri, CD-lər, əlavə digər materiallarla yanaşı, internet materiallarından da, dinləmə materiallarından da istifadə edirik və bu vasitələrlə
tələbələr daha yaxşı və əyani şəkildə təcrübə keçmiş olurlar, dinləmə təcrübəsinə malik olmuş olurlar. İngilis dilinin dil bacarıqlarının ümumiyyətlə 4 cür dil bacarığı mövcuddur ki, tədris olunur. Bunlar dinləmə, oxu, yazı və danışıqdır. Bunlardan ən önəmlisi dinləmədir. Çünki dinləmə vasitəsilə orijinal, yəni həmin tədris olunan dilin öz doğma dilində olan materiallardan istifadə edirik və bu vasitə ilə bir növ tələbələr əyani şəkildə həmin doğma dildə danışılan materiallara qulaq asmaqla dinləmə qabiliyyətlərini inkişaf etdirirlər ki, bu da onların nitq qabiliyyətlərinə təbii ki, təsir etmiş olur, nitq qabiliyyətlərini inkişaf etdirmiş olur. Çünki sözlərin düzgün tələffüz qaydası, cümlə quruluşlarının düzgün şəkildə eşitməkləri təbii ki, onların nitq qabiliyyətlərinə də, danışıq qabiliyyətlərinə də təsir etmiş olur. Fakültədə tədris olunan bütün dillər üçün yaradılan mərkəzlərin hər biri elektron lövhələrlə təchiz edilir. Bu mərkəzlərdə daha çox diskussiya yönümlü dərslər keçirilir ki, bu da tələbələrin nitqinin formalaşmasına, ünsiyyət qurma bacarıqlarına əsaslı təsir göstərir. Necə Azərbaycan bizə deyilir, heç kim heç vaxt olmur. Fransız dilində də iki imkan mümkün, amma ingilis dilində, alman dilində mümkün deyil. Bəyat təcrül, bidal içdilər. Biz kimi? İçdi. Soyuq olaraq içdilər. Abdurrahmani, Sadiqeynihi, Munzaiceyni. Munzaiceyni. Naxçıvan Dövlət Universitetinin təyinatla gəlmişəm 72-ci ildə və burada alman dili üzrə öz fəaliyyətimi başlamışam. Əvvəlcə ixtisas yox idi alman dilində, qeyri-ixtisasa ikinci ixtisas keçirdik alman dili. Şərait isə dəhşət dərəcədə idi. Məsələn, mən ilk dəfə gələndə akademiyanın yerində idi institut, orada keçirdik. Oradan sonra gətirdilər bura, burada iki mərtəbəli bina tikdilər, rektorat orada yerləşdirdi, müəllimlərin sayı az, kafedralar az. Ancaq şərait yox idi. Bu şəraitlə arasında yerlə göy qədər fərq var. Sağ olsunlar bu şəraiti bizə verənlər. İndi artıq xarici dillər fakültəsi ayrılıbdır. 2001-ci ildən alman dili ixtisası açıldı və biz, deməli, alman dili ixtisası Roman-German kafedrasının nəzdində oldu. Dili inkişaf etdirmək üçün mərkəzlər ayrıldı. Bu mərkəzlərin içində alman dili də mərkəzi vardı. Alman dili mərkəzinin funksiyası nədir? Biz burada diskussiyayla təşkil edir. Diskussiya nəyə lazımdır? Diskussiya dilinin inkişafını, məsələn, uşaqların dilini açırıq, danışırıq, müəyyən bir məzmun veririk. Məsələn, biz niyə alman dilini sevirik? O uşaqlar evdə hazırlayıb gəlib danışırlar. Şeir müsabiqəsi keçir, alman daxil şairlərinin şeir müsabiqəsi ən gözəl şeir deyil, mükafatlandırılır. Dili öyrənmək çox gözəldir. Məsələn, belə bir söz var. Dili öyrənmək düşmənə qarşı bir silahdır. Bunu mən əsasən nədən sübut eləmək olar? Məsələn, hörmətli prezidentimiz bizə gələn jurnalistlərə öz dillərində qəsli suallarına, öz dillərində ona cavab verdi. Bu dilin gözəlliyidir. Bu dilin, məsələn, düşmənə qarşı qalibindir. 150-yə qədər kitab alman dilində mərkəzə əldə eləmişik. Bunların içərisində lüğətlər, çox qədim lüğətlər vardır. Əsərlər, daxil şairlərin, yazıçıların əsərləri vardır. Burada tərcümələr veririk və ən gözəl tərcüməyə biz deməli, mükafat veririk. Bu yaxınlarda nəzərdə tutmuşuq, Arşın Malalan səhnəsini alman dilində, artıq tərcümə eləmişim, alman dilində səhnəyə qoyaq. Və bütün institut uşaqları, məsələn, ona baxsınlar, inanıram ki, yaxşı alınacaqdır. İngilis dili mərkəzinin fəaliyyətinin əsas məqsədi ixtisas tələbələrinin elmi araşdırmalarına dəstək olmaq, onları kitabxana audio və video vəsaitlərlə tanış etmək, İngiltərə, Amerika və Azərbaycan arasındakı əlaqələrin daha da inkişafından da rol oynaya biləcək ixtisaslı tərcüməçi kadrları hazırlamaqdan ibarətdir. Mərkəzimizdə tələbələr həftədə iki dəfə olmaqla danışıq klubları təşkil edirlər ki, bu da onların şifahi nitq vərdişlərinin daha da inkişaf
etdirilməsinə xidmət edir. Onu da deməliyəm ki, mərkəzin bu xidmətindən təkcə ixtisas tələbələri deyil, həmçinin universitetimizin müxtəlif fakültələrində təhsil alan tələbələr də yararlanırlar. Bundan başqa, kafedramızın nəzdində fəaliyyət göstərən magistrlər, doktorant və dissertantlar da İngilis Dili Mərkəzinin xidmətlərindən istifadə edirlər. Belə ki, qrafik üzrə ayda 2 dəfə tələbələr tədqiqat sahələri üzrə araşdırmalar apararaq öz dissertasiya mövzularına aid elmi seminarlar təşkil edirlər. Elmi məqalələrinin müzakirəsi də məhz İngilis Dili Mərkəzində həyata keçirilir. Gördüyümüz güşələrdə kafedra əməkdaşlarının müxtəlif illərdə, müxtəlif beynəlxalq layihələrdə iştirakı əks etdirilir. Belə ki, kafedra əməkdaşlarımız müxtəlif illərdə Avropa müxtəlif ölkələrində, beynəlxalq konferanslarda, elmi mərkəzlərdə, təlimlərdə iştirak edərək öz bilik və bacarıqlarını daha da möhkəmləndirmiş və diplomlara layiq görülmüşdülər. Good day. University Television presents news with Günel Vəliyeva. Employees of Naxçıvan State University. Qeyd edək ki, artıq universitet televiziyasında fakültənin tələbələrinin aparıcılığı ilə ingilis dilində xəbər buraxılışı da yayınlanır. Naxçıvan Dövlət Universitetinin İngilis Dili Müəllimliyi ixtisası üzrə 2-ci kurs tələbəsiyəm. 2019-cu ildə qəbul imtihanında 628 bal toplayaraq bu peşəni seçmişəm. Sözsüz ki, bir azərbaycanlı kimi hər birimiz öz ana dilimizi bilməliyik, yəni bu bizim vətəndaşlıq borcumuzdur. Lakin öyrənilən hər yeni bir dünyaya açılan pəncərədir. Fikrindən yola çıxaraq qeyd etmək istəyirəm ki, bu gün Naxçıvan Dövlət Universiteti ilə dünyanın inkişaf etmiş ölkələrinin təhsil müəssisələri arasında inteqrasiya mövcuddur. Bunu da belə izah etmək olar ki, hal-hazırda universitetimizdə təhsil alan əcnəbi tələbələr, eləcə də Naxçıvandan eyni məqsədlə digər ölkələrə üz tutan tələbələr, bir sözlə mübadilə proqramları və digər tərəfdən universitetimizin iştirak etdiyi beynəlxalq layihələr, konferanslar, tədbirlər bunları deməyə imkan verir. Universitetin təhsil səviyyəsi indicək ki, yaxşı olmuşdur. Lakin xüsusilə qeyd etmək istəyirəm ki, 15 fevral tarixində açılışı baş tutan yeni tədris korpusu, Xarici Dillər Fakültəsi bu keyfiyyəti yaxşılaşdırmağa əhəmiyyətli dərəcədə xidmət edir. Daha ətraflı desək, burada mövcud olan texnoloji vasitələr, tədris vasitələri, vəsaitləri, infrastruktur, sinkron tərcümə otağı, iki lingafon kabinəsi, xarici dil mərkəzləri, elektron lövhə otaqları və s. Bunu deməyə imkan verir ki, artıq bu gün Naxçıvan Dövlət Universiteti dünyanın aparıcı universitetləri ilə müqayisədə heç də geri qalmır. Digər tərəfdən mütəmadi olaraq aparılan diskussiyalar bizə fikirlərimizi ingilis dilində ifadə etməyə imkan verir, fikir mübadiləsi aparırıq. Və xüsusilə qeyd etmək istəyirəm ki, Naxçıvan Dövlət Universitetinin media mərkəzində də bu sahədə müəyyən addımlar atılır. Və bu addımlara nümunə olaraq Naxçıvan Dövlət Universitetinin televiziyasında həftəlik xəbərlər proqramı mənim aparıcılığımla ilk dəfə olaraq məhz ingilis dilində yayımlanır. Müəllimlərimizin əvəz olunmaz bilik və bacarıqlarının, eləcə də bizim üçün yaradılmış bütün bu imkanlardan istifadə edərək, gələcəkdə savadlı kadr kimi dövlətimizin siyasi, iqtisadi, sosial həyatında vətəndaş kimi üzərimizə düşən vəzifələri layiqincə yerinə yetirəcəyimizə və Azərbaycanı beynəlxalq arenalarda təmsil edəcəyimizə inanıram. Fakültədə vacib əhəmiyyətə malik olan və yeni yaradılan tərcümə mərkəzi həm universitet, həm də müxtar respublika əhəmiyyətlidir. Naxçıvan Dövlət Universiteti yüksək keyfiyyətli tədris proqramı və təhsil proqramı ilə ölkəmizin ən sayılıb seçilmiş universitetləri sırasındadır. Müasir standartlara sahib olan universitetimiz hər zaman dövlətə və dövlətçiliyimizə sədaqət ruhunda çalışmışdır. Elə məhz bu amalın nəticəsidir ki, bu ildən etibarən Naxçıvan Dövlət Universitetinin Xarici Dillər Fakültəsinin nəzdində yaradılan tərcümə mərkəzi bu amala xidmət edir. Tərcümə mərkəzinin fəaliyyət perspektivi olduqca vacibdir, çünki bu müxtar respublika əhəmiyyətlidir. Yəni, bunu deməklərlə nəzərdə tutulur. Belə ki, burada yalnız universitet əməkdaşlarının məqalələri, apardıqları elmi tədqiqat işlərin və yaxud da məqalələr üçün yazdıqları xülasələrin tərcüməsi yox, eyni ilə respublika əhəmiyyətli, rəsmi sənətlərin, hüquqi, inzibati, iqtisadi, səbkili sənətlərin də tərcüməsi nəzərdə tutulmuşdur. Əsasən burada 6 dil üzrə daha
dəqiq dillə desək, ingilis, fransız, alman, rus, ərəb və fars dilləri üzrə tərcümələrin aparılması nəzərdə tutulmuşdur. Müasir dövrümüzdə, globallaşan dövrümüzdə artıq hər bir tədqiqatçının, universitet əməkdaşının qarşısında mühüm bir rol durur, mühüm bir vəzifə durur ki, impact faktorlu jurnallarda, xarici beynəlxalq konferanslarda məqalələr çap etdirmək lazımdır. Və bunun üçün bugünə qədər, bu tərcümə mərkəzi yaranana qədər müəlliflər üçün müəyyən dərəcədə çətinliklər yaranırdı. Bu çətinliklər ondan ibarət idi ki, müəlliflər özləri müstəqil surətdə tərcüməçi axtarışına çıxırdılar. Artıq bu tərcümə mərkəzinin yaradılması ilə belə bir çətinlik yaradan qaldırılır və pərakəndə surətdə tərcüməçilik yəni fəaliyyəti pərakəndəlikdən yayınaraq vahid bir mərkəz altında, tərcümə mərkəzi altında toplanmışdır. Tədris metodiki mərkəz daha çox müəllim və tələbələrin təcrübə zamanı istifadəsi üçün nəzərdə tutulub. Tədris metodiki mərkəzin yaradılmasında əsas məqsəd yüksək ixtisaslı, səriştəli, vətənpərvər pedagoji kadrların hazırlanmasında elmi nəzəri və təcrübə köməkliyi göstərməkdir. Qeyd olunan məsələdə tədris metodiki mərkəzin əməkdaşları Azərbaycançılıq məfkürəsini rəhbər tutaraq pedagoji prosesdə təhsilin şəxsiyyət yönümlü, ixtisas yönümlü, tələb yönümlü və nəticə yönümlü olmasına səy göstərirlər. Eyni şəkildə tədris metodiki mərkəzin əməkdaşları ingilis, rus, fransız, ərəb, alman və fars dillərində təhsil alan tələbələrin ixtisas və pedagoji təcrübələrinin keçirilməsinin, aparılmasının və yekunlaşdırılmasının həyata keçirirlər. 2020-2021-ci tədris illərində metodist müəllimlər və təcrübəsi tələbələrlə elmi nəzəri köməkli məqsədilə bir neçə məşğələ keçirilmişdir. Geniş tələbə tutumuna malik multimedia otağı da dərslərin əyani vəsaitlərlə tədrisində pay salır. Qeyd edək ki, Xarici Dillər Fakültəsində ingilis dili müəllimliyi, fransız dili müəllimliyi, alman dili müəllimliyi, rus dili müəllimliyi və 3 tərcümə ixtisası olmaqla ümumilikdə 7 ixtisas üzrə 433 tələbə təhsil alır. Mən 18-ci ildə qəbul imtahanlarında 687 bal toplayaraq Naxçıvan Dövlət Universitetini və İngilis dili müəllimliyi ixtisasını seçdim və bundan sonra da prezident təqaüdünə layiq görüldüm. Universitetdə təhsil aldığım müddət ərzində bir sıra yeniliklərlə, bir çox yeniliklərlə tanış oldum. İstər istifadəmizdə olan keçmiş korpusda, istərsə də yenidən istifadəyə verilmiş Xarici Dillər Fakültəsində bizim təhsil almağımız üçün yaradılan şərait kifayət qədər yüksək səviyyədə idi. Hal-hazırda da yeni fakültəmizdə istifadəyə verilmiş istər tərcüməçi, istərsə də müəllimlik ixtisası tələbələrinin istifadəsinə verilmiş sinxron tərcümə kabinələri yaxud da lingafon kabinələr bizim təhsil imkanlarımızı daha da genişləndirir və biz tələbələrin də öhdəsinə düşən bu şəraitdən lazımınca layiqli şəkildə istifadə edib savadlı kadr kimi yetişməkdir. Və yaradılan bu şəraitə görə təhsil almağımız üçün yaradılan bütün şəraitə görə Naxçıvan Muxtar Respublikası rəhbərliyinə tələbələr adından və öz adımdan minnətdarlığımı bildirirəm. Fevralın 15-də Naxçıvan Dövlət Universitetində Xarici Dillər Fakültəsi ilə yanaşı yeni yaradılmış mərkəz, kabinə və laboratoriyalarda istifadəyə verilib. Beynəlxalq Münasibətlər və Hüquq Fakültəsində Diplomatiya Mərkəzi və Kriminalistika Laboratoriyası, Pedagoji Fakültədə Texnologiya Mərkəzi və Atıcılıq Mərkəzi, Memarlıq və Mühəndislik Fakültəsində Robototexnika Laboratoriyası, Tibb Fakültəsində Əczaçılıq Simulyasiya Kabinəsi və Sosial Xidmət Mərkəzində Yaşıl Əczaxana yaradılıb. Qeyd edək ki, Əczaxana Simulyasiya Kabinəsi Azərbaycanda bu adda ilk dəfə təşkil olunub. Burada farmakologiya, əczaçılıq işinin təşkili və digər fənlərin tədrisində əyani vəsaitlərlə birbaşa işləmə və simulyasiyalar vasitəsilə peşə bazarlıqlarının formalaşdırılması həyata keçirilir.
əczaxana modelində qurulan kabinədə dərman maddələrinin, dərman preparatlarını və tibbi ləvazimatların saxlanması, dərmanların hazırlanması və təqdim olunma üsulları tələbələrə əyani şəkildə nümayiş olunur. Həmçinin həkimlər tərəfindən yazılan resept nüsxələrinin qəbulu, dərman preparatlarının verilməsi, onların istifadə qaydalarının izah edilməsi işləri aparılır. Yeni dərman maddələrinin haqqında deməli məlumata malik olması üçün simulyasiya kabinəsinin yaradılması zəruri idi. Çünki biz fikirləşirdik ki, yalnız təcrübədə deməli tələbələr, əczaçılar daha yaxşı öyrənə bilərlər. Ona görə də dərman maddələrini farmakoloji qrupa uyğun olaraq yerləşdirmişdi. Farmakoloji qrupa uyğun olaraq deməli yerləşdirilən dərman maddələrinin çoxu yeni dərman preparatları idi ki, tələbələr bundan ətraflı bu haqqda məlumata malik olmalı idilər. Hər bir tələbə dərman maddələri haqqında, deməli, onların molekul tərkibi haqqında məlumata malik olmalıdırlar. Eyni zamanda əczaçılıq deontologiyasından istifadə edərək pasientlə rəftar qaydalarını bilməlidirlər. Eyni bir dərman maddəsi haqqında pasientə ətraflı məlumat verməlidirlər. Çünki xəstələr apteka müraciət edərkən dərmanlar haqqında heç bir deməli, məlumatları olmur. Eyni zamanda reseptləri latın dilində yazıldığı üçün oxuya bilmədikləri üçün mütləq əczaçı bu haqda xəstəyə deməli məlumat verməlidir. Yəni bu onun borcu hesab edilir. Eyni zamanda dərmanların instruksiyası haqqında onları bir dərman maddəsinin digər dərman maddəsi ilə əvəz etməyi bilməlidir. Buna görə də bizim əczaçı tələbələrimiz dərmanların tərkibini daha yaxşı öyrənməlidirlər və bunu bu deməli, fakültəni bitirdikdən sonra, universiteti bitirdikdən sonra istehsalatda çalışarkən artıq hazır bir əczaçı kimi biz onu istehsalata qazandırmış oluruq. Yaşıl Əczaxana Universitetin Tibb Fakültəsinin əczaçılıq, fitoterapiya və biokimya laboratoriyalarında aparılan tədqiqatlar əsasında apiterapiyaya və fitoterapiyaya əsaslanan və tamamilə yerli təbii məhsullar əsasında təşkil olunub. Yaşıl Əczaxananın yaradılmasında əsas məqsəd yerli məhsulların tədqiqi fonunda elmi və alternativ tibbə əsaslanan müxtəlif müalicəvi vasitələrin istehsalı, tanıdılması və satışının təşkil olunmasıdır. Yaşıl Əczaxana Naxçıvan Muxtar Respublikası Ali Məclis sədrinin tapşırığı və tövsiyələri əsasında Naxçıvan Dövlət Universitetinin Tibb Fakültəsinin elmi tədqiqatla məşğul olan əməkdaşları və tələbələr tərəfindən hazırlanmış apiterapiya və fitoterapiya əsaslanan məhsulların məcmusu nəticəsində meydana çıxmışdır. Və demək olar ki, bu əczaxanada istehsal olunan, yəni hazırlanan, mövcud olan məhsulların hamısı yerli şəraitdə, Naxçıvan Muxtar Respublikasının təbiətindən, həm qeyd elədiyimiz kimi bitkilər aləmindən, həm eyni zamanda arıçılıqda istehsal olunan məhsulların əsasında yaradılmışdır. Yəni burada müxtəlif kateqoriya üzrə dərman preparatları mövcuddur ki, bu dərman preparatlarının içərisində ilk növbədə mən qeyd edə bilərəm, müxtəlif bitki çıxarışlardır. Bunlar bitki arıqları da adlanır ki, yəni bunlar sulu çıxarışlardır. Burada fərqli bitkilər var, boy mədərəm var, tutaq ki, dazotu var, qaraqınıq var. Bunların sulu çıxarışlardır. Bunlar təbabətdə müxtəlif məqsədlər üçün istifadə olunur. Eyni zamanda xüsusi ekstratlar var. Bu ekstratlar xüsusi şəraitdə əldə olunur. Məsələn, xüsusi dağ nanəsinin ekstratlarını əldə eləmişik. Bundan sonra apiterapiya əsaslanan məhsullarımız çoxdur. Bunlar içərisində xüsusən arıçılıqda çox geniş istifadə olunan çiçək tozu, polen, yəni bunlar xüsusi demək olar ki, məhsullardır, arıçılar bu haqda məlumatı var və dünyada xüsusən alternativ tibbdə çox tətbiq olunan bir arıçılıq məhsuludur. Demək olar ki, bu həm gənclərin, həm uşaqların, həm müxtəlif xəstəlikdə olan insanların və yaxud normal adamların istifadəsi üçün zəruri bir təbii preparatdır. Həddindən artıq çox vitaminlərlə, mikroelementlərlə zəngindir, çox faydalı bir məhsul hesab olunur. Bundan başqa bizim son dövrlər istehsal elədiyimiz və patent üçün də təqdim elədiyimiz məhsullardan biri spreylərdir. Bu spreylər vərəmum əsaslı, eyni zamanda müxtəlif bitki qarışıqlarına hazırlanmış spreylərdir. Demək olar ki, çox müddət sınaqdan çıxartmışıq. Sınaqların nəticəsi çox effektlidir. Bunlar xüsusən yuxarı tənəffüs yolları xəstəliyində,
geniş effekt təsir spektrinə malikdir. Həmçinin yuxarı tənəffüs yollarının xroniki xəstəliklərində çox faydalılıq göstərir, məsələn, faringitdə, laringitdə. Bunların hamısı demək olar ki, sınaqdan çıxarılıb, təcrübədən çıxarılıb və qeyd elədim ki, patent üçün təqdim olunub. Müxtəlif yığınlardır, arıcılıq məhsulların kompleks yığınlarıdır ki, bunlar bir odur ki, məsələn, bal, çiçək tozluğu, polen, propolis, bunlar fərqli istifadə olunur. Bir odur ki, bunların kompleks yığınlarını hazırlamışıq ki, bunların istifadəsi mütləq effektliyə malik olan demək olar ki, müalicəvi preparatlardır. Apardığımız işlərin nəticəsi olaraq həmçinin propolis damlalıqları artıq bir uzun illərdir, demək olar ki, bir 2 ildir ki, laboratoriyalar şəraitində sintez olunur, istehsal olunur və bunlar demək olar ki, biz bunları istifadəçilərə təqdim edirik. Bunlardan da geniş sürətdə istifadə olunur hazırda. Müxtəlif çıxarışlarımız var, müxtəlif bitki çıxarışlardır. Ekstraktlardır, yəni burada çörək otudur, kalendoladır, dazotudur, nanədir. Bunların hamısı əməkdaşlarımız tərəfindən və tələblərimizin fəaliyyət nəticəsində əldə olunur. Mum güvəsi cövhəridir, yəni bu xüsusilə vərəm xəstəliyində ənənəvi tibbdə istifadə olunan, geniş istifadə olunan bir dərman preparatıdır. Bunlar hazırlanıb. Naxçıvan Muxtar Respublikasının ərazisindən əldə olunan bal nümunələridir, fərqli çeşidli bal nümunələridir və fərqli qablaşdırmadadır. Biz bunları gələcəkdə fərqli modeldə istehsallarında nəzərdə tuturuq. Həmçinin müxtəlif kremlərdir ki, bunlar da yenə apiterapiya və fitoterapiya əsaslanan məhsullardır. Burada yağ əsaslı, vərəmum əsaslı müxtəlif həm burada nəmləndirici, həm sağaldıcı, həm bərpa edici kremlər nəzərdə tutulub və bunların əsasında yeni işlər də aparılır artıq. Yeni maskaların hazırlanması, yeni çeşid kremlərin hazırlanması nəzərdə tutulur. Tələbələrimizin fəaliyyəti nəticəsində alınan kimyəvi preparatlar da var. Amma bu kimyəvi preparatlar gündəlik istifadə olunan və əczaxana şəraitində daha çox tələb olunan məhsullardır ki, bunlar bildiyimiz məsələn, yoddur burada, tutaq ki, brilliant yaşlıdır, xolosustardır, tinkturalardır ki, bunlar artıq tələbələrin bir fəaliyyətlərinin nəticəsidir, eyni zamanda bunlar nümayiş olunur. İt burnu xolososu geniş sürətdə artıq istifadə olunur. Düzdür, bu xalq təbabətində qədimdən istifadə olunur. Amma biz bunları biraz xalq təbabətini eyni bir araşdırmaya gətirməklə bunlarda daha effektli bir formaları üzə çıxartmağa çalışırıq və bu cür təqdim edirik. Bundan sonra yeni hazırladığımız bir məhsul yer almasının, yəni topinambrun demək çıxarışlardır. Həm bunların şirə şəklində çıxarışıdır, qurulmuş formasıdır, un halında salınmış formasıdır ki, bunlar da şəkər xəstəliyində geniş tətbiq olunur və gələcəkdə biz bunlarla bağlı çox maraqlı artıq aparacağımız işlər var və elə bir həm yaxın gələcəkdə bundan bağlı yeni məhsullar ortaya qoyacaq. Bundan sonra propolis şamlarıdır, yenə müxtəlif ekstratlardır ki, bu ekstratların içərisində çox şeylər var, siroplar var, müxtəlif tinkturalar var, bunlar fərqli bitkilərdən almış məhsullardır. Həmçinin bizim yerli şəraitdə əldə olunan efir yağları, xüsusən efir yağlarını biz soyucu şəraitində saxlayırıq ki, efir yağlardır ki, bunlar da bizim yerli şəraitin bizə yaratdığı imkanların hesabına əldə olunan məhsullardır. Və gördüyünüz bu stentlərdə isə eyni zamanda yuxarıda biz Muxtar Respublikanın təbiətində, florasında mövcud olan dərman bitkilərini həmçinin toplamışıq, onları təqdim edirik, onları istifadə qaydasını, istifadə üsullarını biz təqdim edirik bizim demək alıcılara. Həmçinin hazırlanmış yeni formalı çaylardır, paket çaylardır ki, bu çaylarda müxtəlif xəstəliklərə görə yığınlar hazırlanır və bunlar da müxtəlif xəstəliklərdə eyni zamanda tətbiq olunmaqla müəyyən nəticələrin əldə olunmasına xidmət edir. Azərbaycan Ali Təhsil Ocaqları arasında bir ilk olan diplomatiya mərkəzi tələbə, magistrant və doktorantlar, habelə müəllimlər və mütəxəssislər, ümumiyyətlə beynəlxalq münasibətlər, diplomatiya, beynəlxalq siyasət və tədqiqatçılar üçün nəzərdə tutulmuşdur. Beynəlxalq münasibətlər və hüquq fakültəsinin məhkəmə ekspertizası və kriminalistika laboratoriyası, məhkəmə ekspertizası və kriminalistika fənlərinin tədrisini və beynəlxalq təhsil standartının müddəalarını yüksək səviyyədə həyata keçirmək üçündür. Laboratoriyanın əsas vəzifəsi təcrübi məşğələlərin səmərəliliyini artırmaq, nəzəri bilikləri möhkəmləndirmək və tələbələrin praktik olaraq bacarıq və vərdişlərinin formalaşmasında baza rolunu oynamaqdır. Burada tələbələrə izlərlə işləmək, texniki və məhkəmə alətlərindən düzgün istifadə və davranma vərdişləri aşılanır. Habelə onların istintaq hərəkətlərinin həyata keçirilməsində bilik və bacarıqları inkişaf etdirilir. Laboratoriyada tədqiqat obyektini və hər hansı predmeti 50 dəfəyə dək böyütmə imkanı olan streo mikroskop,
əl və barmaq izlərini aşkarlamaq üçün xüsusi vasitələr, müxtəlif ölçülü və müxtəlif təyinatlı böyüdücü zərrəbinlər, kəskin iyli maddələrlə işləmək üçün respiratorlar, 150 mm müxtəlif formalı obyektlərin dəqiq ölçülməsi üçün istifadə edilən digital ştangen pərcar, luminensiya karandaşı, ultrabənövşəyi lampa, əlcəklər və ayaq izlərinin götürülməsini təmin edən cips və əyani vasitələr, digər əşya və materiallar var. Pedagoji fakültədə yaradılan atıcılıq mərkəzi də tələbələrin bu işi elə universitetdə praktiki öyrənməsində əsas rola malikdir. Atıcılıq üçün lazımi şəraitin yaradıldığı mərkəzdə tələbələrin xüsusi marağı var. Düz onun ortasını nişana almaq lazımdır, o vəziyyətdir. Bağım bir atıcı. Baxın, yerə baxmaq üçün qarə dəyib. Mən Məmmədli Səfiyyə, 1-ci kurs tələbəsiyəm. Fiziki tərbiyə və çalışa qədər ki, hazırlıq müəllimliyi ixtisasında oxuyuram və uşaqlıqdan xüsusi bir marağım olduğu üçün bu fənni özüm seçmişəm. İxtisasımızda olan fənlərin arasında da biri də atıcılıqdır. Qrup yoldaşlarımla bərabər mən də çox sevindim bu mərkəzin açılışına və mənim çox marağımı çəkir atıcılıqda. İstəyərəm ki, bundan sonra dərslərdən sonra və boş vaxtlarımda da gəlib burada vaxtımı keçirim, daha bir yaxşı atıcı olum. Yeni yaradılan texnologiya mərkəzində kulinariya, toxuculuq və dikiş texnologiyaları kabinələri metal və ağac emalı üzrə emalatxana yerləşir. Burada tələbələrin əl vərdişlərinin təkmilləşdirilməsi üçün hər tərəfli şərait yaradılıb. Mən Naxçıvan Dövlət Universitetinin texnologiya məmliyi ixtisasının ilk məzunlarından biriyəm. Bizim oxuduğumuz dövrdə də əlbəttə bizim təhsil almağımız üçün çox yaxşı şərait vardı. Lakin indiki bu şərait yox idi və indiki bu şərait bu tələbələrin şanslı dişi bu cür yaxşı kabinələrdə dərs keçə bilirlər. Bizim bir sıra kabinələrimiz var. Bunlardan ilk kabinəmiz kulinariya kabinəsidir ki, burada həm xarici dövlətin mətbəxinin xarici tələbələr gəlib bizdə seminarlar keçir, həm də bizim öz milli mətbəximiz tələbələrə öyrədilir. Biz həm xaricilərlə, həm də öz mətbəximizi qarışdıraraq iki tələbələr bir yerdə seminarlar keçiririk. Bizim ikinci kabinəmiz xalça toxuma kabinəsidir. Burada həm öz xalçalarımız, yəni qədim keçmişə dayanan xalçalarımız toxunur, həm də Avropa mənşəli xalçalar toxunur. Burada həm yer hanasından istifadə olunan xalçalar, həm də divar hanasından istifadə olunan xalçalar toxunur. Yer hanası əsasən düşünülür ki, Avropada toxunulan xalçalardır, lakin bunun keçmişinə baxanda Azərbaycanda da yer hanasından istifadə olunub və ilk hana növü yer hanasıdır ki, indi də hal-hazırda bunlar tələbələrə öyrədilir və tələbələrin marağına cəlb olunur. Bu dərslərdən əlavə həm də bizim dərnəklərimiz var. Tələbələr dərslərdən əlavə dərnəklərimizdə də istədikləri qədər vaxt keçirib öyrənə bilirlər. İkinci kabinəmiz toxuculuq texnologiyası kabinəsidir. Burada mil ilə, sülü ilə toxunan paltarlar toxunulur, şarflar toxunulur. Burada da tələbələrimiz çox yaxşı səmərəli vaxt keçirirlər. Toxuculuq texnologiyası kabinəmizdə tələbələr ilkin vərdişlərə yiyələnirlər, saplarla tanış olurlar. Saplar biz hal-hazırda istifadə etdiyimiz yundan və ipəkdən olan saplarımız tiki tanış olurlar. Dördüncü kabinəmiz tikiş texnologiyası kabinəmizdir. Bura son avadanlıqlarla təchiz olunubdur. Müxtəlif tikiş maşın aparatlarımız var. Burada müəllimlərimiz seminarlarını praktika olaraq burada keçirlər. Uşaqlar ilk öncə həmin tikiş maşınları ilə tanış olurlar. Ondan sonra isə artıq bir müddət keçəndən sonra uşaqlar özləri də tikiş tikməyə başlayırlar. Müxtəlif çertiyozlar vasitəsilə. Bizim son kabinəmiz ağac və metal məmulatlarının hazırlanması texnologiyası laboratoriyasıdır. Bu kabinəmiz çox zəngindir. Bütün avadanlıqlarla burada əsasən oğlanlar
dərs çətirlər. Amma buna baxmayaraq qızların da bura marağı çoxdur. Burada metal üzərində döymə vasitəsi ilə keçirilən dərslərimiz olur. Tələbələrimiz dərslərə marağı çoxdur. Hətta pandemiya səbəbi ilə dərslərimiz 45 dəqiqəyə endirildiyindən tələbələrimiz dərslərdən sonra da bizim dərnəklərimizdə iştirak edirlər. Bizim dərnəklərimizə tələbələrdən əlavə bir sıra yerlərdən gələn uşaqlar da olur. Ödənişsiz şəkildə biz onlara dərnəklər təşkil eləmişik və onlar yararlanırlar. Bu kabinələrimizdən istifadə edirlər. Memarlıq və Mühəndislik Fakültəsində yerləşən Robototexnika Laboratoriyasının yaradılmasında məqsəd tələbələrin nəzəri biliklərinin praktik olaraq həyata keçirilməsidir. Burada tələbələr sərbəst işlərini, kurs işi və layihələrini hazırlamaq üçün bilik və bacarıqlarını inkişaf etdirirlər. Laboratoriyada həmçinin startap layihələrinin həyata keçirilməsi üçün də hər tərəfli şərait yaradılıb. Təyin olunmuş layihələr əsasında tələbələrə proqramlaşdırma və elektronika üzrə kurslar təşkil olunur. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri universitetdə yaradılan yeni şəraitlə tanış olduğu zaman kollektivin qarşısına qoyduğu tapşırıqlardan biri də məhz buydu. Naxçıvan Dövlət Universiteti giriş qaplarını geniş açsın, çıxış qaplarını isə daraltsın. Bu fikirlə yola çıxsaq, onu deyə bilərik ki, bugün yaradılan bu şərait altında təhsil alan istedadlı və bilikli tələbələri məzun olduqdan sonra Naxçıvan Dövlət Universitetində saxlamaq, onların nəzəri və təcrübə biliklərinə faydalanmaq lazımdır. Qeyd edək ki, hazırda Naxçıvan Dövlət Universitetinin əyani və qiyabi şöbələrində bakalavr üzrə 5648, magistratura üzrə 360, doktorantura üzrə 138 və rezidentura üzrə 52 tələbə təhsil alır. Yaradılmış imkanların nəticəsidir ki, universitetə əcnəbi tələbə qəbulu ilbəil artmaqdadır. Hazırda Türkiyə, İran, Bangladeş, Nigeriya, Pakistan, Özbəkistan, Rusiya, İraq, Cənubi Koreyadan olan 1029 əcnəbi tələbə universitetdə təhsil alır. Thank you.